Yanvarın 3-ü Neftçalada məktəbli qız qəflətən dünyasını dəyişib. Neftçala şəhər Elton Həbibov adına 4 saylı tam orta məktəbin 8-ci sinif şagirdi Hüseynova Nərgiz Oktay qızı qəfil vəfat edib. Belə ki, 14 yaşlı Nərgizin anası işdən evə qayıdanda onun dünyasını dəyişdiyini görüb. Məlumata görə, Hüseynova bir neçə il əvvəl beyin əməliyyatı keçirib. Hadisə baş verən gün o evdə tək olarkən gözlənilmədən təzyiqi qalxıb və həyatını itirib. Təbibdə ictimaiyyətlə əlaqələr işinin təkmilləşdirilməsi, kütləvi informasiya vasitələri ilə sıx əməkdaşlıq, ictimai nüfuzun yüksəldilməsi məqsədi ilə yeni departament yaradılıb. Yeni yaradılan ictimaiyyətlə əlaqələr və marketing departamentinin tərkibində ictimaiyyətlə əlaqələr və marketing şöbələri fəaliyyət göstərəcək. Təbibin icraçı direktoru Vüqar Qurbanovun əmri ilə ictimaiyyətlə əlaqələr və marketing departamentinin rəhbəri vəzifəsinə Zamirə Ədilova təyin olunub. O, bu təyinatadək Təbibin ictimaiyyətlə əlaqələr və tədbirlərin təşkili şöbəsinin müdiri olub.